məsələləri. Bax, birinci sual çəsirdilər. Deyir, yarısı ilə 5-sinin cəmi 14-ə bərabər olan ədədin 4-də 3-ü neçədir? Yarısı deyirsən, yəni 2-də 1-i deyir. Elə bil 2-də 1 x üstə gəlinsin. 3-də 2 x bərabərdir 14 yazacağıq. Ortaq məxrəc 6-dır ikisi üçün. Bu da eləyir 6-da 7 x bərabərdir 14. Deməli buradan ədədini tapa bilərik. Səsinə görə ədəd tapırıq. 14'ü 7'ye bölüp 6'ya bölüyoruz. O da 12 edilir. Demek ki, aktardığımız adet 12'dir. Ama cevap 12 değil. Çünkü 12'nin de fazla 4'te 3'ünü istiyor. Yani 12'ni 4'e bölüp çavuracağız. O da 9 edilir cevap. Yani B variantı. Doğru cevap sayılır. Geldik 69. suala. Diğer ədədin 2 rəqəmli en küçük ədəd, sadə ədəd olan nisbəti, en küçük tək sadə ədədin 3 misli olarsa. Ədədin, yəni x götürək ədədi, ən kiçik sadə ədəd 2-dir. Ümumiyyətlə, bir sadə ədəd deyil. Hə, ədədin 2 rəqəmli ən kiçik sadə ədəd deyil. Hə. Onda 11-i böləcəyik. X-i 11-ə böləcəyik. Ən kiçik tək sadə ədəd 3-dür. Məsələn, belə 2-dir, amma tək deyirsə 3-ü götürürük və 3-ün 3 mislinə bərabər. Elə bil ki, 3-ü 3-ə vuranda 9 edir. Yəni x bölək 11 bərabər 9 olur. Buradan ədəd 99-a bərabər olacaq. Növbəti 70-ci sual. İndi 70-i özünüz yaza bilərsiniz. Hesablayın burada. Ardıcıl iki cüt ədədin kvadratları fərqli. Yəni görün hansı ədədlərin ardıcıl cüt ədədlərin kvadratları fərqini çəkin. Şifahi ağızla da tapa bilərsiniz. Heç kvadrat tənliyə ehtiyac yox. Məllim, mən bunları tapdım. Deməli, biri 8-dir, biri 6-dir. İndi onları ay, tamam. 8-də 1 ilə 6-da 1 kimi toplayacaq. Belədir. Yox, 8 ilə 6-ı toplayacaqsınız. 8 ilə 6-ı toplayırıq. İşte 14 olacaq. 14. Tamam. Bəli. Keçək növbət suala, 71-ci suala. 71-i özüm izah edirəm. Deyir, pilləkənləri 2-2 çıxıb, 3 üst düşən adam 20 altında pilləkənləri çıxıb düşdüyünə görə neçə pilləkən var? Va, belə yazırsınız burada. X bölünsün 2, 2-2 çıxanda 2-yə bölürsən də. Tutaq ki, məsələn, pilləkənin 20 pilləsi varsa, elə bil 2-2 çıxanda 10 addım atır da. 10 dənə addıma pilləkəni qət edir. Və üstə gəlinsin, cəmi dediyi üçün çıxıb düşdüyünə görə də x bölə 3-ə 20-yə bərabər edirsiniz. Bu tənliyi həll edirsiniz. Buradan da yenə ortaq məxrəc 6-dır. Bu eləyəcək 6-da 5 x eləyəcək. Bərabərdir 20. Buradan da x-in qiyməti 24 olacaq. 20-ni 5-ə bölüb 6-ya vuracağıq. 24 olacaq. Yəni cavabla da yoxlaya bilərsiniz. Məsələn, 24-ü 2-yə böləndə 12 eləyir. 24-ü 3-ə böləndə 8 edir. Bunlar da toplayanda 30 edir. E, 12, 20 edir. Məsələn, B variantı 3-ə bölünmür. C 3-ə bölünmür. D bölünmür. Həm 2, həm 3-ə bölünən 2 variantı. 36-nı yoxlasınız, ödəmiz. 36-nı 2-ə böləndə 18 edir. 3-ə böləndə 12 edir. Bunları toplayanda 30 edir. 72. Çubuğun dəyəri altta birini kəsəndə orta nöqtəsi 2 cm sürüşür. Çubuğun uzunluğu neçə santimetrdir? Burada həmişə orta nöqtəni 2-yə vurursunuz sürüşməni. Yəni 2-yə vurursunuz, olur 4 kilo. 4 santimetr. Sonra 6-da 1-i 4 olan ədəd tapırıq. 6-da 1 x bərabər 4.
Buradan da x'in kıymetini tapandı. 4'ü 1'e bölüp 6'ya vururuz. Bu da 24'dir. Yani A variantı. Deməli, həmişə sürüşməni özümüzdən 2-yə vururuz. Bəli. Düzsatız, bəli. Həmişə sürüşməni özümüzdən 2-yə vururuz. Sonra isə hissəsinə görə ədəd tapırıq. 73. Su ilə dolu qabın ağırlığı 15'dir. Suyun 3-də 2-si boşaldığında burada sistem tərnikdən də yaza bilərsiniz. Ya da başqa cürdə, məsələn, tapmaq olar. Tutaq ki, deməli, bax, belə bir tərniklə yaza bilərsiniz. İkisinin cəmi 15'dir. Suyun 3-də 2-si boşaldılanda x-dan deməli, çıxırsınız. 3-də 2-si boşalanda elə 2, 3-də 1-i qalır da. 3-də 1 x, 3-də 1 x, üstə gəlinsin. Y bərabər 9. Bu tərniyi həll edəsəz, tərəf-tərəfə çıxsaz, y-lər silah gedir. 3-də 2 x 6-ya bərabər olur. X-in qiyməti 6-nı 2-yə bölüb, çıxıranda 9 edir. Deməli, bu 9 suyun ağırlığıdır. Boş qabın ağırlığı isə 6 olacaq hocam. Yerdə qalan boş qab olacaq da, Y boş qab. Və yaxud da belə də tapmaq olar. Birinci qabların ağırlığını bir-birindən çıxırsınız. 15-dən çıxırsınız, 6-nı eləyir 9 kilogram. Əgər 3-də 2-si boşalıbsa, 3-də 2-si 9 olan ədəd tapırsınız. Yəni, hansı ədədin 3-də 2-si? Deməli, boşaldıqda qab ilə birlikdə ağırlığı. Aha. 15-dən 9 çıxanda 6 olur. 15-dən 9 çıxırsa 6, sonra 3-də 2-si 6 olan ədəd tapırsınız. Buradan da x-in qiyməti 6 bölünsün, 2 vurulsun, 3, 9 edir. Bu suyun çəkisi olur. İkisi birlikdə 15 kilogramdırsa, onda boş qalın ağırlığı 6 olacaq. Yəni 15-dən 9-u çıxacaqsınız. Deməli, qaydası belədir ki, qab su məsələləri özü imtihana düşür qab su. Birinci qabların kütləsini bir-birindən çıxırsınız. Sonra hissələri. Gəldiyi növbəti 74-cü suala. Deyir ki, işə götürən firma 40 nəfər yeni işçi işə götürür. Əgər bunun əvəzində 40 nəfər işdən azad etsəydi, firmada indikindən 6 dəfə az işçi olardı. Yeni işçi götürməzdən əvvəl işçilərin sayı nə qədər idi? Deməli, işçilərin sayını x götürək, bilmirikdə nə qədər işçi var. Deyir, 40 nəfər yeni işçi götürür. X üstə gəlir 40. Və 40 nəfər əvəzində azad edilsəydi, yəni x çıxılsın 40, indikindən 6 dəfə çox işçi olardı. Firmada indikindən 6 dəfə işçi olardı. Yəni x çıxartdırıq 6-ya vurursun. İndi tərniyə sadələşdirsəz, x üstəgəl 40 bərabərdir. 6x çıxılsın 240. Buradan da 5x 280-də bərabər olur. 280-də 5-ə böləndə bu da eləyəcək 50. 6. Deməli, testin düzgün cavabı B variantı olacaq. Elə çətin deyil. 40 nəfər götürür, x üstə gəl 40. 40 nəfər azad edir, x çıx 40. Həmişə vuranda yadda saxlayın ki, az hissəni vurursan ki, bərabərləşsinlər. Yəni, x çıxılsın 40-ı lazımdır ki, bunlar faktiki bir-birinə bərabərləşsinlər. 75-i özünüz yaza bilərsiniz. Baxın, rahat sualdır. Cəm tapanda ədəd ortanı saya vurursunuz. Oğlanları ayrı hesablayacaqsınız, qızları ayrı. Buyurun, hesablayın. Sonra toplayıb şagirdlərimizin sayına biləcəksiniz. Cəm tapanda ədəd ortanı saya vurursunuz.
Ha, yazabiliriz bunu yani içi. A variantı aldız. 71. Yok, indi aldız daha. D variantı yok ya. Aha, oğlanları oğlana vuracağım. Onu vuracağım 80'e. Kızları da kıza vuracağım. 15'i de 65'e. 1'e yazmıştız. Böyle benim. Böleceğim 25'e. Ama elə bir nəsə səhv eləmişsin. 1775'i 25'e bölen de 71 olur. Siz 70 dediniz. A var. Sefermiş. Hesaplama sen. Oğlanları ayrıca tapırsan. O yaxşı sual edin. Onu burada hashtag'da sen deyir. Tamam. Kızları ayrıca tapdıq. Sonra cevapları bir-birinə vurduq. Və cəmlərinə bölmüş olduk. Geçen növbəti suala 76. sual. Bunu bax özünüz yaza bilərsiniz bunda. Ağ toplar 8'de 3'dür, 7'de 2'si qırmızıdır. Qalan deyəndə ağla qırmızını kəsirlə toplayıb birdən çıxacaqsınız tamam. Tutaq ki 9'da 5'dirsə yerdə 9'da 4 qalır da. Və həmin sayı 38'e bərabər edib səsinə görə də tapacaqsınız. 76'ını eləyin. Ağ verib, qırmızı verib. Deyir, qalan şar qara rəngdir. O siz qalanın hissəsini tapmalısınız. Bildim mənim, tapırım. Bəli.
Aha yazmışsın. C variantı yoxlaya. 8'de 3 tane getdi için topluyoruz. Ortak məxrəc 56'dır. Buraya yazıram. 7, 3 vuranda 21. 8, 2 vuranda 16. Toplayanda olur 37. Bəli. İndi 56'da 37'si bu kırmızı ile ağın cəmi. Onda yerdə kalan. 56'da 19'u kırmızıdır. Qaradır. Ve bu 56 19 x 38'e beraber değil, tamamen doğru. Yani 112 cevabı doğru. Hatta oradan mesela diğer şartları da soruşabilirsiniz. Deyə bilər ki, mesela ne kadar ağır? Sizden 112'nin 8'de 3'ünü tapmalısın. Deyə bilər ne kadar kırmızı? 112'nin 7'de 2'sini de karanı vermez çünkü sayını verirsin. 77. 77 tənlik quracağıq. Deyir futbol üzrə yarışda hər gol 5 xal qazandırır. Bıraxılan hər gol isə 2 xal silinir. Deməli, vurulan qolları x qəbul edək. Vurulan qol x olsun. Bıraxılan qol isə y olsun. Bıraxılan qol y olsun. Bax, oyunda cəmi 10 qol. Yəni x üstünə gələn y bərabərdir 10. Ardınca deyir vurulan qol 5 xal qazanır. Yəni 5 x buraxılan qol 2 xal sinir. Çıxılsın 2 bərabərdir 19. Bax belə bir tənlik qurur. Yox, oyunda cəmi 8 qol. Özür istəyirəm. Burada 8 olmalı. Bu 19 xalı hesablanmır ki, yani belə deyil. Necə? Ya öyle bilmem. 18 Çünkü onun futbola aidiyatı yoktu. Da Ha, öyle belə 19. verir. Futbolda qələbəyə 3 xal verilir. Heç heçə bir məğlubiyyətə xal verilir. Aha. Deməli, burada yazdık bunu. Ondan sonra tənliyimiz devam. Tənliyimiz devam edir. Yuxarını bizə vurduğu qolları soruşursa, o zaman biz y-ləri islah edelim. Yani yuxarını 2 yazalım. Olacak 2x üstüne gəlinsin. 2y bərabərdir. 8, 2 vuranda 16, 5 çıxılsın 2y bərabərdir 19. Tərəf-tərəfə toplayanda y-lərimiz islah gedir. 7x 35'e beraber olur. X'in kıymeti 5 olur. Demek ki komanda 5 gol vurur. 3 gol bırak. Aparıp yerine koysa. Düzgün cevap C'dir. Belə de yazabilirsiniz. İsterseniz tənliksiz de yazabilirsiniz. Tənliksiz necə yazırsınız? Birinci maksimal halı. Tapabilirsiniz. Maksimal halı. Maksimal halı necə tapılır? Maksimal halı tapmaq üçün deməli, bax bu hər vurulan qol 5 xal qazandırır. 5-i vuranda 8-ə 40 idi. Yəni komanda elə bil ki, oyunun hesabı 8-0 qutarsaydı, hamısını qol vursaydı, 40 xal qazanırdı. Amma 40 qazanmayıb, 19 qazanır. Deməli, 21 xalını itirib. Bu 21 itirdiyi xaldır. Bu itirdiyi xalı təzədən bölürsünüz. Elə bil itirəndə 5 xaldan məhrum olur. Bir də 2 xal, bir qol bıraxanda 7 xalı gedir. Ona göre 5 xal qazana bilər, xalı elden verir. 2 xalda itirir. Elə bil abiturient imtahanda necəydi? Məsələn, riyaziyyatda 2-ci qrupda 1 səhv 2 bal aparır. 4 səhv 1 düz aparır. Məsələn, adam bir dənə səhv eləyəndə 8 baldan məhrum olurdu qazana biləcəyin. 2 xalda oradan gəlir üstünə. 10 xalın gedir. Burada da elə bil ki, qol bıraxanda 7 xalı gedir aktivindən. Qazana biləcəyin. Ona görə 21-i 5 ilə 2-nin cəminə bölürsünüz. Bu 3 bıraxdığı qoldur. Deməli 3 bıraxdığı qoldursa yerdə qalan qolu vurduğu qol olacaq. Ümumi 8 qol olmuyor. 8-dən 3 çıxanda 5 olacaq. 5 vurduğu. İstəyirsiniz bunun qaydasını yazın. Yaş həddini çəkin. Birinci maksimal xalı tapırsınız. Sonra itirdiyim. Birini aradım ben de. Devam edin.
Ekran görüntüsünü aldım abi. Ameliyat. Bəli. Keçirin növbəti məsələyə 79 78-ə. İndi baxın, burada deyir ki, KLM-in bitkilərinin boyları bu qədər uzanır. 2 3 5. Hər bitki 2 sm uzanır. Neçə ildən sonra KLM-in bitkilərinin boyları cəmi N-in bitkisinin boyuna bərabər olur. Bax, buna tənlik quracaqsınız. Özünü istəyirəm sərbəst yazarsınız. N-in boyu 26-dır. O birləri də verib də K2-dir, N3-dür, N5-dir. Bu üçünü toplayacaqsınız. Üstünə gələcəksiniz. Hərəsi 2 sm uzanır da. Hərəsi 2 sm uzanır. Üstünə gələcəksiniz 6x. Çünki 1 2 sm uzananda 2 2 sm uzanır. 3 6 sm. 6x digərinə isə 1 dənə x gələcəksiniz. 2x gələcəksiniz daha doğrusu. Ben indi bu tənliyi həll edeyim. Oradan x tapacaqsınız. Aha, yazdınız burada, bəli. Ay sağ ol, cavab 3 aldınız. Məncə 4, baxaq görək, deməli bunları toplayanda 10 olur, 3-ünü toplayanda üstünə 6x gələcək. Bunu isə toplayıb 26 üzərində 2x gələcək. 4x bərabərdir 16, cavab 4. Diqqətli olun. Burada cavab 4 olacaq. Belə bir ki, bu üçünü toplayacaqsınız. K 2-dir, L 3-dür. Bildim. Hesablama səhvləri çox özür dilerim. Hə, 10 üstə gəl 6x olacaq. Çünki 1 2 sm uzanırsa, elə bir ikisi 4 sm uzanır, 3 6 sm uzanır. 79. 79. Elə bunların hamısını bir yerdə eləyərik. Elə çox deyillər. O biri kəsir məsələlərində verərəm işləyərsən. Ədədin yarısı ilə 4-də 1-nin cəmi qalan hissəsinin 3-də 2-sindən 14 vaid artıq. Bunu da sərbəst eləyə bilərsiniz. Buyurun, sərbəst yazın. Aha, izah edirəm sualı. Deməli, ədədin yarısı ilə 4-də 1-nin cəmi deyirsə, bax, 2-də 1 x, üstə gəlinsin, 4-də 1 x olur. İndi yarısı ilə 4-də 1-nin cəmi 4-də 3 verir. Qalanı da olur 4-də 1. Və bu qalanın da 3-də 2-si deyirsə, 4-də 1-in təzdən 3-də 2-sini tapsın. O da edir 6-da 1. Yəni, ixtisar gedir, yerdə qalır 6-da 1. Və 6-da 1-indən, yəni 6-da 1 x-dan 14 vaid artıq, üstə gəl 14. Və bu tənliyi həll edəcək. Burada da tərəf-tərəfə toplasaq, 4-də 3 x bərabərdir. 6-da 1 x üstə gəlir 14. Buradan da tərəf-tərəfə çıxsaq, 4-də 3-dən 6-da 1-i çıxanda 12-də 9, 2, 12-də 7 x bərabərdir 14 qalır. X-in qiyməti buradan 24 olacaq. Yəni 14-ü 7-yə bölüb 12-yə vuracaq. Cavab olacaq 24. Belə tapa bilərsiniz. 2-yə gəlmişəm, müəllim, 2-yə vurmamışam. Mən də deyirəm axı bunu tutalım. Gəldik 80-ci suala. 80-ci sualda yəni bunu məsələn cavabla tapmaq olar. 24 məsələn D variantı doğrudur. 24-ün özü və yarısı 12-dir. 4-də 1-nin cəmi 36-nın 4-də 1-i 9 edir.
Yok, 24'ün yarısıyla 4'te 1'in zaten. 12, 4'te 1'i de 3'te. Ve sen 6. 24'ün 4'te 1'i 6'dır. Kalan hisse diyende 18'in kalan hissesi 6'dı da. 6'nın 3'te 2'si neyse değil. 6'nın 3'te 2'si 4 değil. Ve 14 faiz artık da 4'ü son 4 kenarında 18'e beraber olur. 80. sual. 80'da bak belə yazırıq. Alt yan yana topluyoruz. 5 gələn üstə gələn. Burada belə bir əvəzləmə aparacağım. Yuxarıda birinci dəftərin adını yazacağım. Toplanan yeri dəyişən, o sistem dəyişmir. Birinci, o yüzden buradan başlayacağım. 5 dəftər üstə gələn 4 gələn bərabərdir 5150. Burada da 4 dəftər üstə gələn 5 gələn bərabərdir 4750. Aslında burada tərəf tərəfə çıxmaqdan cavab alır. Yəni yuxarıda yazdığım ifadədə aşağıdan çıxsaq 5 dəftərdən 1 dəftər, 4 dəftər çıxanda 1 dəftər qalır. 4 qələmdən 5 qələm çıxanda mənfi 1 qələm qalır. 5150-dən də 4750 çıxacağıq. Hesablayaq. Bu da 400 eləyəcək. Yəni 1 dəftər çıxılsın 1 qələm bərabər 400. Buradan da alırıq ki 1 dəftər qələmdən nə qədər bahadır? 400 manat bahadır. Bir qələm üstüne gelerek 400. D variantı doğru. Yani belə deyim de, kısa deyim, 5150'den 4750'den yani her bir sadedir, ama o tutmak lazım da, mən ki, tərəflərdə çıxanda burada belə bir ifadə. Keçen növbəti 80 suala bakaq. Deyir ki, bəzi K'lar M'dir. Bəzi M'lər K'dır. Bəzi K'lar L'dir. Yalnız bəzi M'lər L'dir. P ise M değil. Bütün P'lər K'dır. Yalnız bəzi M'lər L'dir, P ise M'dir. Bütün P'lər K'dır, bəzi P'lər L'dir. Əgər heç bir N'in M olmadığı məlum olarsa, hansı mütləqsə A'nı yoxlayırıq. Deyir, bütün K'lar N'dir. Görək K'nın N arasında bir əlaqə var. Burada deyir ki, axırda N'in M olmadığı məlum olursa. Deməli, N M'ə aidiyyatı yoxdur. Burada da deyir ki, bəzi M'lər K'dır, bəzi K'lar M'dir. Deməli, K M'dirsə, K M'dirsə, M də K'dırsa, elə A variantı səhv olur. Çünki K'nın N olmaq ehtimalı yox, N M'ə aidiyyatı yox. Məsələn, B variantını yoxlasa, deyir bütün P'lər N'dir. P ilə N arasında bir bağlantı var mı? Deyir P M deyil, N'in burada adı çəkilir, N'in M olmadığı məlumdursa. Hə, P M deyil. N de M değil de. Ha, P N olabilir. Çünkü onlar ikisi de birbirinden farklıdır. P M'den farklıdır, N de M'den farklıdır. Yani ola da bilər, olmuyor. Səhv verir de. C variantı. Bütün N'ler P'dir. Deməli, P. Yani yine P M deyil, N de M olmadı. Bu da onun kimi de. N ile P olabilir birbirler. Bunun tersi de. D de deyir ki, bütün N'ler P değil. Ola da bilər, olmaya da bilər. Mütləq doğru deyil, ya səhv deyil. Y-də deyir, bütün n-lər k-dır. N-lər k-dır. Deməli, Ola da k olmaya da bilər. ola da bilər, hə, olmaya da bilər. Çünki deyir, k-lar eldir, yalnız bəzi m-lər eldir. Bəzi m-lər də k-dır. Amma A variantı mütləq səhvdir. Çünki k-la n arasında bir bağlantı yoxdur. K m-dir, m də k-dır. İkisi də bir-birinə bərabərdir. Ve N de M olmadığı məlumdursa, onda K N olabilmez. Bütün K'lar bir arada. Yani bazılar deseydi. 82. sual. Bak bunu bayağı ki mesele de sistem tənliyi meselesidir. Özünüz yaza bilirsiniz. Böyle bir X'den Y'in cəmi 16'dır. Oyunda 16 oyun keçirilir. 2 qol vurulanlar 2X'dir. 3 qol vurulanlar 3X'dir. Başa düşdünüz. Cəmi 37 qol olub. 3 qolu deyirsə, sistem tənliyi bilirsiniz ümumiyyətlə. Eləmişəm mənim çoxdan Eləyin. universitet.
İstəyəm tənliklə elin alınacaq. Bax, istəyirəm özünüz yazın da. Cəmi 16 qol. X-dən Y-in cəmi, yəni 16. Və 2 qol vurulanlar 3x, 3y. Prinsip 37 qol vurulub. İndi 3 qolu soruşursa, siz 2 x-ları islah aparmalısınız, 2-ləri. Ki, orada y-lər qalsın. Deməli, tənliklə izah eləməliyəcə. 2x üstə gələk, 3y. Bərabər 37 qol vurulub. X üstə gələk, y bərabər 16. İndi aşağını 2-yə vururuq ki, x-lar islah gelsin. Çünki bizdən 3 qolu soruşur. Deməli, yuxarı olduğu kimi qalır. 2x üstünə gələk 3y bərabər 37. Aşağı olacaq 2x üstünə gələk 2y bərabər 16. Tərəf tərəfə çıxanda, bəli, x-lar islah gedir. Y bərabər olacaq. Deməli, buranı da 2-yə vuranda 32 edir. Y bərabər olacaq. 5-ə A variantı düzdür. Nisbət. Bir-birindən çıxıb 9-a bərabər eləyəcəksiniz. Toplamayacaqsınız. Çünki azsız. Ya da cavabla yoxlaya bilərsiniz. 2-yə və 3-ə bölünüb, fərqləri 9 olanı seçəcəksiniz. A variantı yoxlayaq. X pilləkənlərin sayı olur. X bölünsün 2 çıxılsın. X bölünsün 3 bərabər 9. Buradan ortaq məxrəc 6 edilir. O da olur 6-da 3x çıxılsın 2x. Yəni 6-da 1x bərabərdir. 9 olur. 54 olacaq cavab burada. 36 yox. Mən o variantı yazmamışam. Mənim o biri sualın cavabı idi. Hə, burada 54 olacaq cavab. X bərabərdir. Siz necə olacaq burada? Və yaxud da bayaq dediyim ki, variantdan yoxlasaq, 54-ü 2-yə böləndə 27 eləyir. 54-ü 3-yə böləndə 18 eləyir. Bunların fərqi nə qədər eləyir? 9. Yəni, B variantı doğru cavab sayılır. Belə də yoxlaya bilərsiniz. Pilləkəni. Sağ olun, müəllim. Bu gün dərs keçəcəyik, yeni dərs. Bəli, keçirik artıq. Ədəd məsələlərini keçirik. İki nəfəri yaxa, elə bil ki, uşaqlar yoxdur. Yəni, qoşular da var da mən dedim. 84-cü suala bax. 84. Kitabın səhifələri birdən başlayaraq nömrələnmişdir. Cəmi 363 rəqəm istifadə olunarsa, kitab neçə səhifədir? Aha, burada biz hansı düsturdan istifadə edəcəyik? Burada düstur var, səhifə tapanda. Rəqəmlərin sayı, istəyirsiniz onu qeyd edin. Rəqəmlərin sayı birdən 189-a qədər olarsa, yəni, bax, bu aralığa kim olarsa, en üstə gəl, 9 bölünsün, 2 düsturundan tapılır. Bu birinci düsturdur. Rəqəmlərin sayı 190-dan 2889-a kimi olarsa, en üstə gələk ki, 108 bölünsün, 3 düsturundan tapılır. Burada ən axırıncı var. Qalın kitablara gedir, ensiklopediyalara. 2889-dan çox olarsa, onda artıq olacaq. En üstə gələk 1107 bölünsün 4. Və bu düsturdan tapdıq. İndi bizə 363 rəqəm verilibsə, onda bax bu aralıq olacaq. Çünki 190-dan 2889-a kimi. 363-ın üstünə 108 gəlib 3-ə böləcəyik. 471-i 3-ə böləndə o da düşür 147. Yoxsa 157 deməli bir dəfə düşür, 17-cində 3, 5 dəfə düşür, 157 düşür. 471 3-ə böləndə cavab düşəcək 157. Yəni E variantı doğru cavab sayılır. Bax, yenə deyirəm, əgər aralıq burada olsaydı, birdən 189-a kimi olsaydı, tutaq ki, 71 rəqəm olsa, 71-in üstə 9 gəlib 2-yə böləcəkdir. İndiki misalda bu aralığa daxil olduğu üçün, 108 gəlib 3-ə böldü. Bir də lap axırıncıda 2889-dan çox olsa 1107 gəlib 4-ə. Və
Növbəti Mən sual. 289 olanda hansı düstur olurdu? Onu çatdırıb yaza bilmədimi? 1107. 290 ile 289 arasında hansı düstur yazmışsınız? En üstte gel 108 bölü. Bir de deyirəm, deməli, birden 189'a kadar olarsa, burada yazmam lazım. Burada ağ yerimiz var. Birden 189'a kadar olarsa, en üstte gelir. 9 bölü 2 ile kalır. Tutaq ki, 61 rəqəm varsa, üstüne 2 gəlib 2 yazılır. İkinci düstur. 190'dan 2889'a kim olarsa, en üstüne gəlir. 108 bölü 2. Və ən axırıncı, qalın kitablar, ensiklopediyalarda ola bilər qalın kitab versin. 2889'dan çox olsa, onda en üstüne gəlir. 1107 bölünsün, 4 ilə tapılır. Səhifə sayı. İndi keçirik artıq 85-ci sual. Deyir, Aysel'in 125 ədəd, Gülnarın isə 77 ədəd rəngli karandaşı var. Aysel hər gün Gülnara 4 karandaş verir. Neçə gündən sonra Aysel'in karandaşları Gülnardan 16 ədəd çox. Deməli, biz günü x qəbul edirik, bilmirik də neçə gün sonra deyir. Aysel'dən çıxırıq x-ı, özlə Aysel Gülnara 4 tane qələm verir, 4x. Gülnarın isə üzərinə o 4x-i gəlir. Sadəcə burada deyir ki, Aysel Gülnardan 16 bay çox olar, əlavə də 16 gəlir. Tərəf-tərəfə keçirəndə 8x bərabər olur. 125-dən çıxacaqsınız 93-ü. X-lar, ədədlərin cəmi 93-dür. Bu da 8x-in 32'ye beraberdir. X beraber 4 olacak. D variantı doğru. Hashtag 6 da sistem tənlikdir. Bayağı izah etmiştim. Hashtag 6 da belə olur. Bəlli. Deyir, parkda birisi 2 nəfərlik, digərləri isə 3 nəfərlik olan 20 oturacaq var. Oturacaqlar ümumi 53 nəfər otura bilər. Belə də yaza bilərsiniz bunu. 2 nəfərliyi x qəbul edirsiniz. Sistem tənliyin əvəzləməsi. 3 nəfərliyi isə nə qədər oturacaq var burada? 20 oturacaq. 20 çıxılsın, x qəbul edirsiniz. Yəni 2 nəfərlikdən sayını çıxanda 3 nəfərliyi də hərəsini 3 sayına vurursunuz. 2-ni x-a vurursunuz. 3-ü isə vurursunuz. 20 çıxar x-a. Və 53-ə bərabər edirsiniz. Buradan da tənliyi sadələşdirsək, 2x üstə gələcək. 3-ü 20-yə vuranda 60 eləyir. 3-ü x-a vuranda 3x eləyir. Bərabərdir 53. Buradan da x-in qiyməti mənfi x mənfi 7-yə bərabər olur. X müsbət 7-yə bərabər olacaq. Deməli, 2 nəfərli 7 oturacağımız var. Əgər 3 nəfərliyi soruşsa, 20-dən 7 çıxarıq, 13 olar. Yəni, cavab D variantıdır. Yox, yox, 2 nəfərliyi soruşur, 7 çıxarıq. A variantıdır. 3 nəfərliyi soruşsa, 13 olar. Buna sistem tənliyin əvəzləri soruşur. 2 nəfərli x qəbul edirik. Özlə ədəd məsələləri imtahana salıq. Ümumi oturacaqlarımızın sayı 20. 20-dən x çıxdı. 3 nəfərliklər oldu. 20 çıxar x. İndi hərəsini öz sayına. 2 nəfərliyi vurduq. X-a, 2-ni x-a. 3 nəfərliyi isə vurduq. 20 çıxar x-a. Və cəmi nə qədər? Neçə 2 nəfərlik oturacağımız var deyirsə, oradan da tapmış olduq. Əgər ümumiyyətlə tənlik qurmaq çətindirsə, bunu tənliksiz də yolu var.
Yadda saxlamaq lazım sadəcə. Burada iki nəfərliyi soruşur bizdən. Bax, bu iki nəfərliyi soruşursa, siz üçü, yəni digərini, vurursunuz 20-yə. 20-yə vuranda neçə eləyir? 60. Sonra 60-dan 53-ü çıxırsa, eləyir 7. Bu 53. Aldığınız 7-ni bölürsünüz. 3 ilə 2-nin fərqini. Açıq yazıram. Yox, bu da sizə cavab 7 verir. Yəni bu üsulla da yaza bilərsiniz. A variantı doğrudur. Məsələn, 3 nəfərli soruşsaydı, onda 20-ni 2-yə vuracaqdınız. 40, 53-dən 40 çıxacaqdınız. 13. Yenə də orada 1-ə böləcəkdiniz. 3 ilə 2-nin fərqi. Bax, bu üsulu yazın, vacib sistem fəni imtahanı alın. Ən sadə yolundur, tənliksiz. Şifayı da tapa bilərsiniz. İndi keçirik ardına növbəti 87-ci sual. Avtobusda 50 sərnişin 5 kişi və 5 qadın düşdükdən sonra kişilərin sayı qadınlardan 3 dəfə çoxdur. Bunu sərbəst özünüz yazın. Necə yazacaqsınız? Kişilərlə qadınlar düşür, yerdə nə qədər sərnişin qalır? Sonra kişi qadından 3 dəfə çoxdur. 50 qalacaqsınız. Oradan x-i tapacaqsınız, kişini tapacaqsınız və əvvəl soruşduğu üçün axırda aldığınız kişilərin üstünə 5 gələdiniz. Yaza bilməsək, izah edin. Aha, izah edirəm. Deməli, 50-dən çıxacaq. Əlidən çıxacaq 2 dənə 5-i, 40 nəfər qalır. Sonra kişilər qadınlardan 3 nəfər çox. Qadın 2 kişi olacaq, 3x. X-ları toplayıb 40-a bərabər edəcəksiniz. Buradan da 4x 40-a bərabər. X-ın qiyməti 10. Aparıb yerinə qoyacaqsınız. Qadın 10, kişi isə olacaq 3 nəfər 10-un 30. Bizdən kimi soruşur? Deyir, əvvəlcə nə qədər kişi var? 5 kişi düşəndən sonra 30 olur. 30-un üzərinə 5 gələcəksiniz, o da olacaq 35. Yəni A variantı doğrudur. Məsələn, qadın soruşsaydı, biz qadına 10 tapdıq da, təzədən 10-un üzərinə 5 gələcəkdir, 15 qadın olacaq. Gəldik 88-ə. Hə, bu artıq bayaqçı sistem dəlikdən tənlisiz eləyə bilərsiniz. 17 litrliyi soruşursa, siz digərini ümumi sayıya vuracaqsınız. Aldığınız cavabdan bunu çıxıb, bunların fərqinə böləcəksiniz. Hesablayın, görüm eləyə biləcəksiniz. Bayaq elədik mi olsa? Bəli, D variantı doğrudur. İzah edirəm. Burada 140-ı vuracağıq 20-yə, 17 litrliyi soruşur da 20-yə, tənliksiz eləyəcəyiz. O da 2800 eləyir. Təzədən 2800 ilə 2560-ı çıxacağıq, o da 240 eləyəcək. Sonra bu 240-ı böləcəyik 20 ilə 17-nin fərqini, yəni 3 litr. da 3-ə böləndə cavab 80 eləyəcək. Yəni, D variantı. Gəldik 89-cu suala. 89. Bunu Euler-Venn diagramından yazmaq olar. D 40 nəfərli sinifdə ingiliscə bilənlər 24. Bir də izah edirəm. Deməli, baxın, burada nə edəcəyik? Birinci növbədə 40-dan 10-u çıxacaq. Çünki 10 nəfər nə ingilis dilində bilir? Nə də ki, alman dilində bilir. 40-dan 10 çıxanda 30 qalır. Deməli, sinifdə 30 şagird qaldı. Təzədən də bu şagirdlərdən 24-ü alman dilində bilir. 12-si isə 24-ü, daha doğrusu ingilis, 12-si isə alman dilində bilir. Toplayanda 36 eləyir. O zaman 36-dan 30 çıxanda yerdə qalan 6 nəfər hər ciddi biləndir. Cavab B variantı olacaq. 90-cı sual. Bir səbətin içindəki yumurtalar hər dəqiqədə 2 dəfə artır. Səbətin 10 dəqiqə ərzində tamamilə doldurulur. Bax, bu tip suallarda həmişə verilən dəqiqədən
bir çıxmaqla tapılır. Ondan bir çıxacaqsa 9 olacaq. İndi mahiyyətini izah et. Yarısı deyirsən. Elə bil yarısı 2-də 1. 2-də 1 deyəndə 1 çıxırsan. Yəni 1 çıxırsan. Bak 2-də 1 qoy yazım hamısını açıq. 2-də 1 bir gündür. 4-də 1 desən, ola bilər 4-də 1 desin. 2 gün deməkdir. 8-də 1 desə, 2-nin qüvvətləri də 2-ni 3 dəfə öz-özünə vuranda 8 eləyir. 2-ni 4 dəfə öz-özünə vuranda 16-da 1 eləyir. Tax ki, desək ki, əvvəlcə mən izahını verirəm. Yarısı 2-də 1 idi, ona görə ondan 1 çıxdıq. Tax ki, desəkdim, 4-də 1-i neçə dəqiqəyə dolur? Onda cavab olacaqdı, 10 çıxılsın 2, 8. 8-də 1-i desəkdi, ondan 3 çıxacaqdı. Yəni, bu ondan. 16-da 1-i desə 4 çıxacaqdır. Yəni burada çarşı məsələn 16, 12-yə bölmür də. Bu necə, niyə görə 1 çıxırıq? İndi o hissəni mən sizə izah edirəm. Tutaq ki, bax, yumurtalar deyir ki, hər dəfə 2 dəfə artır. Tutaq ki, yumurta, bir dənə yumurta var başdan səbətin içində. Və hər dəqiqədə deyir ki, 2 dəfə artır. Sonra 2 dənə yumurta olur. Sonra olacaq artıq Hər dəqiqədə 2 dəfə artıq da. Deməli, burada nə qədər yumurta olacaq artıq? 6 yumurta olacaq. Niyə görə 6? Çünki artıq səbətimizdə bizim 3 dənə yumurta var. Və deyir ki, hər dəqiqədə 2 dəfə artıq yumurta var. Sonra olacaq artıq. Bunları toplayanda 9 eləyir. 9-u 2-yə vuranda 18 eləyir. 5-ci gün 36 olacaq. Yəni toplayıb 2-yə vursaq görəcəksiniz ki, 36 eləyir. Deməli, 9-u 2-yə vuranda 18, sonra 3, 9, deməli, yox, 54 olacaq daha doğrusu. Yəni, toplayıb 2-yə vuranda, deyir ki, hər dəqiqədə 2 dəfə artır. Hər dəqiqədə 2 dəfə artır. 1 dəqiqə 1 dənə yumurta var, 2 dəqiqə 2 dənə olur. 3 dəqiqəyə hər dəqiqədə 2 dəfə artır. 1 dəqiqə. Bax, başdan deməli, tutaq ki, bir yumurta var səbətdə. Hər dəqiqədə 2 dəfə artır. Burada 2 yumurta olsun. Laf 4 dənə yazaq. Yox, daha doğrusu hə, belə olacaq. 8, 16, 2 dəfə artır da. Toplamağa heç ehtiyac yox. 32, 64. Ardını buradan yazırım. 128, 256. 10 gün olanda 512 olur. Bax, 512 yumurtaların tamı da. 512'nin yarısı neçə eləyir? 2-yə böləndə 256 eləyir. 256-sı hansı gündə doğur? Görürsünüz, 9 gündə doğur. Yarısı demir, yarısı deməli 209 günə doğur. Cavab 9 dəqiqədir. Məsələn, 4-də 1-i desək 2 çıxacaqdır. 4-də 1-i 8 günə doğacaq. Yoxlaya bilərsiniz. 512-nin 4-də 1-i 128 edir. Yəni 4-də 1-i bilə vursanız 128 edir. Yəni asan bir bəndik dərsində. Burada 1 çıxacaqsınız. Məsələn, 8-də 1-i desə, dediyim kimi çıxacaqsınız. Çünki 8-də 1, 2-də 1-in 3-cü dərəcədən qüvvətlidir. 2-də 1-i 3 dəfə özünə vuranda, ta ki 8-də 1-i desəydi, ondan 3 çıxacaqdır, 7 dəqiqə olacaq. Gəldik 91-ci suala. 105-in bruklarından alınmış ən böyük 4 rəqəmli 1-ci və sonuncu rəqəmlərinin 1-ci və ən ədəddən gedir də sonuncu rəqəmlərinin cəmi neçə olur? Yüz 105'in brukları nədir? 105'in yəni sadə brukları ayıraq. 3'e bölende 45 olur. Yox 35 olur. Təzdən 35'i 5'e bölende 7 olur. 7'ni 7'ye vuranda 1 olur. Deməli 7'nin 105'in brukları 3, 5, 7, 1'dir. Deyir, ən böyük 4 rəqəmlədir. Onu da 1'e yazalım. 7531. Birinci rəqəm 7'dir. Sonuncu rəqəm 1'dir. Cəmi olacaq 8. D variantı. Doxsan 92'ni bayaq laf baştan izah eləmişdim. Yadında qaldı tam sual. Orta nöqtəni həmişə nəyə vurur? 92 tiplərdə laf başlayan birinci sual. Orta nöqtəni həmişə 2-yə vurursunuz. İndi özünüz sərbəst yazın. Ha, bax, buranı 2-yə vurursunuz. Sonra hissəsinə görə ədəd tapacaqsınız. Yəni, bu hissəsi filan olan ədəd tapacaqsınız. Hesablayın. Bayaq eləmişdim. Deməli,
orta nöqtə məsələsində həmişə orta nöqtəni özümüzdən ikiyə vururuq. Orta nöqtəni həmişə özümüzdən ikiyə vururuq. Ondan sonra isə hissəsinə görə də Aha, yazdınız cavab. Bəli, hər ikiniz yazdınız. Bəli, B variantı doğru cavabdır burada. 210. Deməli 30-u özümüzdən 2-yə vururuq. Əvvəlcə eləyir 60. Sonra hissəsinə görə də hansı ədədin 7-də 2-si 60 eləyir? 60-ı 2-yə bölür, 7-yə vurursunuz, 210. Mən də bunun sizə mahiyyətini izah edeyim. Deməli, həlli bu şəkildə oldu. Bax, mahiyyəti budur ki, yəni burada 7-yə vurduq. Biz 210 aldıq. 210-un yarısı nə qədərdir? Orta başdan 7-də 2-sini kəsəndə 210-un 7-də 2-si nə qədər? 60 edir də. Tutaq ki, 60-ı kəsəndə orta nöqtə artıq 150, orta nöqtə 75 olur. Yəni 150-ni 2-yə böləndə 75 olur. Bəs başdan orta nöqtə nə qədərdir? 210-u 2-yə böləndə kəsilməmişdən qabaq 105. Görürsünüz, 105 ilə 75 arasında 30 fərq var. Yəni, ona görə həmişə orta nöqtəni 2-yə vurursunuz başdan, 32-yə vurursunuz 60, sonra hissəsinə görə də 93. Bir miqdar pulun 4-də 3-ü ilə 135 manat ipək alınır. Burada da tənasüb yaza bilərsiniz. Çarpaz vuracaqsınız tənasüblə. Yəni, yazın tənasüblə 4-də 3-ə 135, kəsirləndə olsun. 5-də 2-yə x. Tənasüb keçmişik. Belə, keçən dəfə şovuzda keçdik. Çarpaz vurur, üz böyüz. Alınacaq. Bəli. İndi gəlin keçək izaha. Deməli, 4-də 3-ə yazın 135. Burada tənasüb vurur, üzdə düz mütənasibdir. Harada bilirik düz mütənasibdir? Çünki məsələdə zaman yoxdur. Pul məsələsidir. Çarpaz vuracaq. 4-də 3x bərabər olacaq. 135-i 5-də 2-yə vuracaq. 135-in 5-də 2-si 54 edir. 4-də 3-ü 54 olan ədəd 54-ü 3-ə bölüb 4-ə vuracaq. O da 72 edir. Yəni B var. 94 deyir ki, X ədəd kitab rəflərə 3 düzülsə, 3 kitaba yer qalmır. 5-5 düzülsə, rəflərdən biri boş qalır. Neçə rəf var? Deməli, biz rəfin sayını X qəbul edək, bilmirik də neçə rəf var. 3 düzüləndə artıq olacaq 3-2 qız. Kitaba yer qalmırsa, çatmırsa üstünə, 3 gələcək. Çünki 3 dənə kitabımıza yer çatdı. Və 5-5 düzüləndə olacaq 5-i qız. Və bir dənə yer boş qalırsa, yəni bir dənə boş yerdə 5 dənə kitab var da 5-5 deyiləfdə. Elə bir 5-i vurursunuz 1-ə. Bax, bu tənliyi həll eləyib, rəfin sayını tapacaqsınız. Burada ona görə 5-i 1-ə vurduq ki, rəflərimizin düzülüşü 5-5-dir. Bax ki, bu rəflərimizdir də. 5-5 düzülübsə, bir dənə rəf boş qalıbsa, yəni bizim 5 dənə artıq yerimiz var. Ona görə çıx 5 yazırıq. Həmişə yadda saxlayın ki, boş qalır deyəndə çıxırsınız. Çatmayanda topluyursunuz, qalmır deyəndə topluyursunuz. Birincidə 3 dənə kitabımız çatmadı. Ona görə üstünə 3 gəldik. Burada isə boş qalanda çıxırsınız.
Sen niye halledersen taraf tarafı sağ 5 kızdan 3 8 kızdan da 2 kız kalır. 3'ünden de 5'i toplarsanız 5'i bir avanda 5 eliyor. 2 kız 8 olan 2'sin kıymeti 4. Demek ki 4 tane rəfimiz var. Cevap B'dir. Hatta kitapların sayını da soruşabilirler. Onda 3'ü təzdən 4'e vurup üstüne 3 gelirsin. 15 kitap. Yani kitabın sayını soruşsa aparıp burada yerine koyursan. Hatta istersen burada da yerine koyabilirsen farkı yok. Mantıkla da tapmıyorlardı anne. Bəli. 3 üst ise burada da 5 5 de ortada 4 alırdı bir tane. Bəli. 95. sual. Deyir, ekskursiyaya gedən turistleri 10 qrupa ayrılır. Əgər hər qrupta 9 nəfər çox olsaydı, qrupların sayı 5 nəfər 5 olardı. Deməli, turistin sayını, bir qrupta olan turistin sayını gəlin x qabıl edir. 10 qrupa ayrılanda 10 vuraq x olacaq. Deyir, əgər hər qrupta 9 nəfər çox olsaydı, yəni turistlerin sayının üzerine 9 gəlirik və 5 dənə qrup olardı. Ümumiyyətlə, say çox olanda qrup azalardı. Ha? Yəni, biri var seyrəkdilər, turistlər, hərəsində 10 qrupdur. İndi qruplar birləşir. Hər qrupa 9 nəfər adam gəlir. Deməli, qrupların sayı azalır, göz burada 5-ə düşür. Bu tənliyi həll eləsək, turist tapa biləcək. 12 bərabərdir, 5 qız üstə gələcək. 45, bu turist, yəni bu deməli bir qrupda olan turistin sayı da bu. Bir qrupda olan turistin sayı. Yani başta nə qədər qrupda turist var idi? 5 kız 45 olub, x 9 olub. Yəni bu bir qrupda olan turistin sayı. Ümumi turistin sayını soruşanda bayaq kitabı necə tapırdı? Aparıb yerinə qoyursunuz. Onu 9-a vurursunuz, cavab 90. İstəsəz burada da yerinə qoya bilərsiniz. Yenə 90 cavab olacaq. 9 üstə gəl, 9 vurulsun, 5, 90 olacaq. İstənilən halda B variantı doğru cavab sayılır. Gəldik 96-cı suala. Deyir 4 kilogram almanın qiyməti, 9 kilogram mandalinin qiyməti. Ha, burada artıq biz əlaqə quracağıq. Hamısının baş hərfini yazıram. Elə bir 4 kilogram alma, 9 kilogram mandalina. 5 kilogram mandalina isə 2 kilogram portağalın bərabərdir. Bizə deyir ki, 20 kilogram alma əvəzinə nə qədər portağal almaq olur. Bax, aşağıdakı ifadənin hər tərəfini ikiyə vursanız bərabərləşdirmək üçün. Hər tərəfi ikiyə vursanız alacaqsınız ki 10 kilogram mandalin, 4 kilogram portağal. Biz de digər tərəfdən almışıq ki 4 kilogram alma 9 kilogram mandalina bərabərdir. Belə çıxır ki portağalın qiyməti yəni mandalindən nə qədər bahadır onu biz tapa bilərik. Yəni 1 manat bahadır. 4 kilogram portağala 10 kilogram mandalina almaq olur. 4 kilogram almanın qiymətinə 9 kilogram mandalina. Yəni tərəf-tərəfə baxanda elə ikisi də 4'dür kiloları. Biri 9 kilogram mandalina bərabərdir. Biri isə 10 kilogram mandalina bərabərdir. Yəni burada hansı baha özdə? Burada baha olan almadır. Ha, alma bahadır. Alma elə bir mandalindən belə bahadır ki alma mandalindən İndi burada məsələn qiymət də qoya bilərik. Onu görmək üçün belə bir ifadə aldıq. Tutaq ki mandalinin qiyməti 2 manat olsa, onu 2-yə vuranda 20 manat olur. Portağalın qiyməti 5 manat olacaq tərəzidə kimi. Elə bir qiymət verirsən də. Tutaq mandalin 2 manatdırsa, portağal avtomatik 5 manat olacaq. 4-ü 5-ə vuranda 20 manat olur. Mandalin olur 2 manat. İndi almanın mandalin arasında gələndə mandalin 2 manatdırsa, 9'u 2 yavranda 18 manat. Alman da olacak 18'i böleceğiz bu 4'e. Alma da olacak 4 manat 50. 4 tam 14.
20 kilogram alma deyəndə 20-ni biz bura deyib. Almanın kilosu 4 manat 5 qəpik olanda, 50 qəpik olanda o da eləyir 90. Elə bir 20-ni 4,5-ə vuranda 20 vurulsun 4,5 eləyir 90 manat. İndi bu 90 manata biz nə qədər portağal ala bilərik? Portağalın kilosu 5 manat. 90-ı təzədən 5-ə bölürsün. Cavab olacaq 18 kilogram. Və yaxud da bax belə də eləyə bilərsiniz elə. Bax hər tərəfi burada 2-yə vura bilərsiniz təzədən. 2-yə vursanız birinə 18 düşür, birinə 20 düşür. Almaya nə qədər düşür? 18 düşür. Deməli almanın kilosu 20 kiloqramın əvəzinə 18 kiloqram portağal alırlar. Bunları bərabərləşdirəndən sonra bir də yazıram. Bax alma bərabərdir 9 kiloqram mandalinə. 5 kilogram mandalini bərabər 2 kilogram portağal. Aşağı ifadəni 2-yə vururam ki, bərabərləşsinlər. 4 alma 9 mandalinə bərabərdir. 4 portağal 20 mandalinə bərabərdir. Və 10 mandalinə bərabərdir. Kilogramla. Təzədən yenə bunları 2-yə vursa, birinə düşəcək 18 kilogram mandalini düşəcək. Birinə 20. Yəni alma bahadır da, burada baxanda görürük ki, alma 4 kilogram almaya 9 kilogram mandarin içir. Portağal isə daha çox. Deməli 20 kilogram alma əvəzinə, daha doğrusu portağal. Nə qədər alma, portağal almaq olar? 18 kilogram. 9-u 2-yə vuranda 18 olur. Bundan da bərabərləşdirməklə tapmaq olar. 97-ci suala bax. Lalə cibindəki pula 3 dəftər alarsa, bunu indi özünüz tənlikdən yazın, asan sual. Dəftəri X qəbul edin. Artıq olanda siz xeyrinə də pulu cibində qalır. Üstünə 65 gələcəksiniz, çatmayanda çıxacaq. Oradan X-in qiymətini tapıb dəftəri tapacaqsınız. Xeyr, müəllim, hala tapıram, almamışam can. Hə, çatdı. Ayşən xanım çay aldı. Bax, belə olacaq tənliyə. Dəftəri X qəbul edəcəyik. 3 dəftər 3X üstə gələk 65. Bərabərdir. 7X çıxılsın 55. Tərəf tərəfə keçiləndə 4x bərabər olur. 65 ilə 55 topluyuruq. 4x 120-yə bərabər olur. X da olacaq 30. Deməli dəftərin qiyməti 30 manatdır. Çay almış ikiniz. 30 olaraq. Üç x üstə gəl 65, artıq qalanda topluyorsan, çatmayanda çıxırsan. 7 x çıxılsın 55. Tərəf tərəfə keçilən 4 x 120-yə bərabər olur. X-in qiyməti 30-dur. A variantı zaman. Buradan pulu soruşsa, desəkdi Lalə nə qədər pulu var, aparıb yerinə qoyacaqdır. 3-ü 30-a vurub, üstünə 65 gələcəkdir. 1 manat 55 qəpik pul olacaqdır. 98. Dev 45 metrlik məftili ilə kəsin ki, hər tərəf digər tərəfin 3 x-ini təşkil etsin. Böyük isə nə qədər olar? Aha, deməli, elə kəsin ki, bir tərəf digər tərəfin 3 x-ini əhatə eləsin. Belə yazacaq. Deməli, bir hissə olacaq, böyük hissə olacaq bir qız. Kiçik hissə olacaq. Böyüyün 3-də 2-si də, yəni 3-də 2x. Bunları toplayacaq. X ilə 3-də 2x-i. Və 45-ə də. Buradan da cavab olacaq. Elə bil, bu 3-də 3x deməkdə. Üstə gələk 2 qız. Ortaq məhrət 3-dür. Bərabərdir 45. Buradan da olacaq 5 qız bölünsün 3. Bərabərdir 45. X-in qiymətini tapanda 45-i 5-ə bölüb 3-ə vuracaq. O da 27 olacaq. Deməli, böyük isə 27-dir. Kiçik isəni soruşsa, 45-dən ya 27 çıxaram, ya da 27-nin 3-də 2-sini tapıram. 18 olar. Bizdən böyük isəni soruşduğu üçün cavab C-dir. Yəni, elə çətin sual deyil. Bax, cavab tapa bilərsən. Məsələn, C variantında 27-nin 3-də 2-sini neçə eləyir? 18 eləyir. 27-dən 18 toplayanda həqiqətən də 45 eləyir. O birlərdə ödəməyəcək. 99-cu sual artıq düsturdur.
Pizzanın düsturunu yazıram. Bak belədir pizzanın düsturu. N kvadrat. Özde minimum soruşa bilməzsə. Bir de orada tort da soruşa bilər. Deyə bilər ki, dairəvi tortun ətrafına ana çiyələk koydum. Eyni düsturdur. Tortla da pizzada da eyni düsturdur. N kvadrat üstə gəlir. N üstə gəlir 2 bölü 2. Yəni 6'nın kvadrat üstə gəlir 2. 6 üstə gəlir 2 bölünsün 2. O da eləyəcək. 8 bölünsün 2. 19 cavabı doğru. Yəni D variantı. Yox, daha doğrusu 44 dedim. A variantı doğru. 4 dedi. Yani N kvadrat üstə gəlir, N üstə gəlir, 2 bölü 2. A variantı doğru. 6'nın kvadrat üstə gəlir, 6 üstə gəlir, 2. 44 dedim. Mən çarşıb 6'ını gəlmemişim. 44'ü de 2'ye bölendi, 22 dedim. Gəldi son 2 suala. 100. sual. 3 ədədin hasili 54, cəmi 22. Ədədlərdən ən böyüyünü tapın. Bax, belə suallarda ədədi sadə qruplara ayırırsınız. 54'ü 2'ye bölende 27, 27'ni 3'e bölende 9, 9'u 3'e bölende 3, 3'ü 3'e bölende 1. İndi buradan qrupları artıq tapmaq olar. Bu ədədin qrupları hansılardır? Yəni cəmləri 22 olması üçün. 1'i, deməli 54'ü yəni belə yazmalıyıq da 2 vurulsun, 3 vurulsun, 3 vurulsun, 3 vurulsun, 1. Bu 54'e bərabər. Burada indi 22 olması üçün bax belə yaza bilərik. 18 vurulsun, 3 vurulsun, 1. 54'ün vuruqları da 54 18'e de bölünür. 3'e de 1'e de bölünür. Cəmləri de 22 olur. Burada ən böyük hansıdır? 18 E var. Və yaxud da belə tapa bilərsiniz. Bu ədədlərin içərisində 54'e bölünən ən böyük hansıdır? 18'dir. 8 ümumiyyətlə bölünmür 54'e. 12 də bölünür. 9 ilə 6 bölünür, amma bunlardan da böyüyü 18 var. 18 ikisindən də böyük daha. Yəni hansı oldu qruplar? 18, 3 və 1. Toplayanda da 22 eləyir onlar. Gəldik 101-ə. 101 bayaqçı pul məsələsidir. İndi özünüz sərbəst eləyin. Çatmayanda çıxırsan, artıq qalanda toplayırsan. Deməli, albomun qiyməti X qəbul edirik. 7 albom alanda 7 qız 4 manat pulu çatmırsa çıxırıq. Çünki çatmır da çatmayanda çıxırsın. Yanınadır. 5 albom alanda 2 manat artıq olur. Səgəl 2. Tərəf tərəfə çıxırıq. 7x'dan 5x'i çıxırıq. 4 ilə də 2'ni topluyoruz. Buradan da alırıq ki 2x 6'ya bərabər. X'in qiyməti 3. Deməli albom 3 manat da var. Yani. Əgər pulu soruşsaydı aparıb təzdən yerinə qoyardı. 7'ni 3'a vurub 4 çıxardı. 17 dolardı. Pulu soruşsun. Oldu. Ev tapşırıqlarını göndereceğim. Geceniz xeyirə qalsın. İnşallah görüşelim. Sağ olun. Sağ olun.